qaraciyərdə, qalxanvari vəzdə, dalaqda və süd vəzində şiş olub olmadığını və ya orqanlarda olan bir çox fərqli xəstəlikləri sadəcə bir cihazla 5 dəqiqəlik müayinə ilə öyrənmək olar. Cihaz dəri üstündən heç bir kəsik müdaxilə olmadan daxili orqanların bütün görüntülərini əldə etmək imkanı verir. Bununla bərabər daha dəqiq və detallı diaqnoz qoymağa kömək edir. Elastografiya müayinəsi üçün Baku City Hospital-a müraciət edə bilərsiniz. Bu müayinə növü və cihaz haqqında daha ətraflı Baku City Hospital-ın hepatoloqu, elastografiya mütəxəssisi, cərrah, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova danışıb. Səhiyyə televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində hepatoloq bu müayinələrin bir sıra digər özəlliklərdən də bəhs edib. Elastografiya müayinəsi tək qaraciyərdə aparılmır. Qalxanvari vəzdə, məsələn, əgər şişlər varsa, o şişlərin bəd xəstəli və ya xoş xəstəli olmağında istifadə oluna bilər. Süd vəzində son zamanlar protokola düşən bir çox hallarda şişin xoş xəstəli və ya bəd xəstəli olmağını təyin olması üçün artıq protokola düşüb. Yəni ki, çox geniş istifadə olunur bu elastografiya. Yəni, süd vəzi xərçəngindəki şiş xoşdur ya bəddə, onu müəyyən edə bilirsiniz. Törəmənin xoş və ya bəd xəstəli olmağının və ya bu xəstə mütləq biopsiyaya getməlidir. Düzdür, onsuz da əgər şiş təyin olunursa xəstələrdə bu biopsiyaya göndərilir. Amma ilkin olaraq nəticə verməklə biz həkimlər aləmində bu çox vacibdir. Həmçinin mən özüm dalaq elastometriyasını tətbiq edirəm. Dünya ədəbiyyatı da onu göstərir ki, əgər dalaq elastometriyasını aparırsınızsa, qaraciyərdə dəyişiklik varsa elastometrik olaraq yüksəkdirsə göstəricilər, dalaqda da bu yansıyacaq. Yəni, bu dalağa da təsir eləyəcək. Dalağın da elastometrik göstəriciləri, məsələn, 50-nin üstündədirsə, biz bu xəstələri mütləq endoskopik müayinəyə göndərəcəyik. Nəyə görə? Çünki dalaq sıxlığı yüksək olan pasientlərdə, xəstələrdə qanama risk faktoru var. Biz deyirik, ciroz xəstələrdə ola bilər, cirozun ağırlaşmaları var, portal hipertenziya kimi, varikoz qanaxma vermə ehtimalı kimi. Həmin bu dalaq elastografiyası vasitəsilə biz ilkin olaraq deyə bilərik, bu xəstədə varikoz olma riski var və ya yox. Həmən o xəstələri biz endoskopiyaya yönləndirəcəyik və təyin edəcək ki, bu xəstədə varikoz var və ya yox. Hətta qanaxma riski var və ya yoxdur. Əgər qanama riski varsa, 3-cü, 4-cü dərəcəli varislərdə endoskopistlər həmin o genişlənmiş venalara həlqə atırlar, bağlayırlar ki, gələcəkdə qanaxma olmasın. Yəni, görün, bu elastografiya müayinəsi neçə xəstəliyin qarşısını ala bilər. Həm cirozun biz təyin edirik, həmçinin cirozun ağırlaşmalarının ilkin olaraq deyə bilərik. Həkim həmçinin şəkər xəstələrinin bu müayinədən ildə bir dəfə mütləq keçməli olduğu ilə bağlı da məlumat verib. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova erkən diaqnozların ən ağır xəstəliklərdə belə əhəmiyyətli müalicə əldə etməyə imkan verdiyini xatırladıb.